Çınar TV'nin efirindən hər kəs salamlayam və bu günləri satışda olan bu məhləni sizlərə təqdim edirəm. Ünvan Şəmkir rayonu Monol kəndi çəkillik ərazisidir. Çarışlı, qubçalı torpaqdır. Almaq istəyən şəxslər 051 322 4412 051 316 5039 nömrələrinə zəng vurub torpaq sahibi ilə danışa bilərsiniz. Qiyməti 12.000 AZN-ə təşkil olunur və almaq istəyən şəxslərə qiymətdə endirim olunacaqdır. Məhlənin içərisində olan ağdaşlar məhlənin üstündə hədiyə veriləcəkdir və torpağın ərazisi 6 sotdur. Dəyərli müştərilər, satışda olan bu gözəl məhlənin küçəsindən qaz xətti də keçir və internet xətti də küçədən keçir və işıq xətti də küçədən gedir əziz əzizlər. Almaq istəyən şəxslər 051 322 4412 051 316 5039 nömrələrinə zəng vurub məhlə sahibinlə danışa bilərsiniz. Satışda olan torpaqları izləmək üçün Çınar TV kanalına abunə olun. Satışda olan evlərdən, torpaqlardan xəbərdar olun. Sağ olun. Daha çox videolardan xəbərdar olmaq üçün Çınar TV kanalına abunə olun. Və bizi izləməyə davam edin.